Reportyorların azadlığı ve Təhlükəsizlik İnstitutunun rəhbəri Emin Hüseynov media mərkəzində Azərbaycanda ifadə azadlığının vəziyyəti haqqında yarım illik hesabatı təqdim edib. Hesabat International Media Support və National Endowment for Democracy'nin dəstəyi ilə hazırlanıb. Hüseynov qeyd edib ki, hesabat konkret müraciətlər və monitorinqlər əsasında hazırlanıb və jurnalistlərə qarşı cinayətlərin cəzasızlığını, jurnalistlərin və hüquq müdafiəçilərinin təqib və həbs olunmasını, hakimiyyəti tənqid edənlərə qarşı məhkəmə təzyiqlərini internetdə ifadə azadlığı sahəsində problemi və media üzərində dövlət nəzarətini əks etdirir. Hesabatda həmçinin tövsiyələr yer alıb. Hakimiyyəti Elmar Hüseynovun və Rafiq Tağının qatillərini tapmağa, bununla da jurnalistlərə qarşı cinayətlərin cəzasızlığına son qoymağa çağırırıq, deyə Hüseynov bildirib. Hesabatda həmçinin jurnalist Xadicə İsmailovaya qarşı cinayətlərin üstünün açılması, bir sıra qanunlara, o cümlədən informasiya əldə edilməsi haqqında qanuna, informasiya əldə etmək azadlığını məhdudlaşdıran düzəlişlərin ləğv edilməsi tövsiyə olunur. Beynəlxalq qurumları Azərbaycanda söz və ifadə azadlığı problemlərinə və Azərbaycanın beynəlxalq öhdəliklərini yerinə yetirməsinə daha diqqətlə yanaşmağı tövsiyə edirik. Qoy onlar göz yummasınlar, fəal tədbirlər görsünlər, deyə RT rəhbəri bildirib. Hesabat müəllifləri jurnalist həmkarlarına, jurnalist etikasına riayət etməyi və təhlükəsizlikləri məsələsində diqqətli olmağı tövsiyə edirlər. Jurnalistlər öz problemləri haqqında susmamalıdır, deyə Hüseynov çağırış edib. O qeyd edib ki, ölkədə əsas problem fərqli fikrə qarşı dözümsüzlükdür ki, bu da çox vaxt vətəndaşlardan deyil, hakimiyyətdən irəli gəlir. Hesabatda həbsdə olan 8 jurnalistin adları daxil edilib. Qural qəzetinin iki əməkdaşı Əvəz Zeynalı və Aydın Caniyev, Xəyal Regional TV-nin iki əməkdaşı Zar Quliyev və Vüqar Qonağov, İran televiziyasının müxbiri Anar Bayramlı, İslamAzəri.az saytının baş redaktoru Ramin Bayramov və Azadxəbər.az saytının baş redaktoru Nicat Əliyev həbs olunub. Siyahıya həmçinin əvvəlcə narkotik saxlamaqda, sonradan isə dövlətə xəyanətdə ittiham olunan Talişi Sədo qəzetinin baş redaktoru Hilal Məmmədovun adı da salınıb. Emin Hüseynov həmçinin cari ilin 9 ayı üçün aralıq hesabat hazırlanacağını bildirib. Hesabat Azərbaycanda ifadə azadlığının son 6 ayda baş verənləri əks etdirir və əsas məqsədimiz o idi ki, mövcud problemləri öyrənək və Azərbaycan hökumətinə, beynəlxalq qurumlara, o cümlədən yerli media əhlinə də öz tövsiyələrimizi və fikirlərimizi çatdıraq. Hesabat həm ingilis, həm Azərbaycan dilində hazırlanıbdır. İngilis dilində çap versiyası iştirakçılara paylanılıb və xüsusi diqqət bizdə məhz Azərbaycanda jurnalistlərə qarşı cəzasızlıqdan, media qanunvericiliyinin mükəmməl olmamasından və bəzən də mürtəci hallar daşıdığından danışmışıq və əsas istəklərimiz o idi ki, tövsiyələrdə Azərbaycanda həbs olunmuş bütün jurnalistlər dərhal azadlığa buraxılsın və qanunvericilik sayəsində liberal dəyişikliklər olunsun. Jurnalistlərə isə tövsiyələrimiz o idi ki, etik davranış qaydalarına əməl etsinlər və həmişə öz təhlükəsizlik məsələlərinə xüsusi diqqət yetirsinlər. Çünki onların təhlükəsizliyi ilk növbədə onların özlərindən asılıdır.